Aa, bu armutlar çıxıb, hə? Bunlar bildirçin sayılır da. Gilə mərzə, hə? Deyirlər ki, bu gilə mərzədir, həm də Azərbaycanın brendidir. Ona görə də Allah. Azərbaycanın adı varsa Allah. Raxlı nələrsə axtarırıq, hələ tapa bilmirik. Var olun. Gördük. Aa, bu armutlar çıxıb, hə? Bunlar bildirçin sayılır da. Bundan mürəbbəli yalaq da onda. Kilosu neçədir? Da mən gedirəm də, pişirim gedim bunu. Burada nə qədər olar, Emin? 25 kilodur. Bunu ver də bizə. Bir dənə 5 kilo olan hansıdır? Hə, bugün gəlmişik bazarlıq eləməyə. Həm mürəbbələrimi bişirməliyəm. Həm də ki, bazarda nə görsək, artıq göyərtilərin, tərəvəzlərin vaxtıdır. Onları bişirmək qərarına gəldik. Bunlar yerli qilasdır, yoxsa? Yerli qilasdır, baba kaçmaz. Yani. Bizdəki qilasın nəfsindir, ona görə yedir. Burada Emin qardaş hər şeyi bir-bir seçir. Ona görə də bunun meyvələri gözəl olur. Məncə bundan da götürüm, Emin. Birində 2 kilodur, bəs eləyər? 2 kilodur. Məncə bəs eləyər də, o mürəbbə eləyəcəm 1-2 kilo. Çox neynirəm onu, hə? Hə, belə qəşəng olur ona. Sonra pomidor sizindir də. Bundan bir 5 dənə verərsən, Emin, pişirmək üçün alırıq indi, çəkiliş üçün. Sonra... Bir sarı verginən, bir də yaşıldan verərsən. Hə, biz indi onlardan alsaq, bura göndərə bilərikmi sən hamısını? Amma bizə tez lazımdır ki, çəkilişə gidək. Sən ucu başda, sən gəz bizdən, bilmirəm. Aha, onlar. Ben bundan götürərəm, yəni. Belə 2 dənə bundan götürəyim. Bunlar niyə imam belə ağırdır? Bir dənə təzə sarımsaq olar. Hərəsindən bir dənə ver bəsdir, çünki çəkilişə götürəcəyik. Bir dənə sarı ver bəsdir. Bir dənə sarımsaq. Belə götürə bilərəm bundan 3 dənə. Pomidor götürdük. Kola götürsün. Götürün bir dənə. Bir dənə bundan götürəyim. Nə oldu? Salam Melek. Ay, gözəlim. Hoş gəlmişsən. Sağ olun. Biraz yol atala. Hə, bax, göyərti alaq, yolotu alaq. Yolotunu mən çox maraqlı hazırlayıram. İstəyirəm bu günləri yolotu hazırlayaq. Siz yaxın tutun ki, yerə düşməsin. Mənə də bu xanım? Yox, yolotu. Hazırlayacağım Adil, bunu çox maraqlı hazırlayıram mən. Yerə deyərsən, bilməsən. YouTube-da baxarsınız. Yolotu. Nə deyirlər? 40 buğum? 40 buğum, yol otu. Bu nədir? Bunu neyləyirlər? Şiyə tökürlər, kompota tökürlər. Deyirlər ki, bu gilə mərzədir, həm də Azərbaycanın brendidir. Ona görə də Allah. Azərbaycanın adı varsa Allah. Hə? Gəl, bir dənə də bundan götürək. Görün nə gözəl, hər göyərtini qurudublar. Əslində, qış üçün çox gözəldir bunlar. Mən qurulardan qışda döyüğa da eləyirəm. Həm də bilirsiniz də, yaş göyərti köp verir, quru göyərti köp vermir. Bunlar nədir burada? Hə, belədir. Sonra nə alaq? Badimcan aldıq, göyərti aldıq, pomidor aldıq. Lobiya aldıq. Sonra nə alaq? Bazarda elə bir şey yox imiş. Almışıq artıq, bağlamışıq da. Bundan götürmədik, hə? Bir üç dənə də bundan götürün.
baxın, əsl rəngkərən çayıdır. Amma kilosu çox bahadır. Amma çox gözəl. Çayın ətri hələ də əlimdədir. Bax da, limonlardan hansılar yaxşıdır? Ha, bəh. Rəngkalan limon. Alım da 5 dənəsini ver. O da o şey çiçəklərdir, 15 çeşitdə çiçəklər. Çiçəklərdən gündə bir dəfə bir çanik damaq qoy, qəşəncə iç. Badana xeyir. 11 çiçəyin çayı. Alaq da bir dənəsini. Alaq. Maraqlı çaylar istəyirdiniz, belə qarışıq çaylar. Yox, çox qarışıq içmirəm. Eyni şeylərdir bunlar üçün. Ay, ay, bak. Zəfəran çayıdır, balın çiçəyi, qarağa çiçəyi. Peyhəmbər çiçəyi, lavanda, qəşəri. O hansıdır? Bu çay budur deyəsən, hə? Budur zəfəran. Bax, bu zəncəbil yazılıb, ancaq içindəkiləri sadəcə. Bax, qəşən narlı çayı, hələ sevməyən Azərbaycanda yox. Yox, nar istəmir. Bu da qəşən. Bu qəşəkdir. Bu çayların içindən əzətdir bir şeydir. Bunu da götürək. Salam, xoş gördük. Necəsiz? Tanımadım, yedim. Bundan götürək. Yerim aldı. Hə, verin bundan bizə. Hə, gözəl, gətirəm. Mıxəyi də iğnə var. Hə, mıxəyi almışıq dünən. Emin yaqını alıb, buradan alıb. Mənim əzizlərim və dəyərlərim, gözəl xanımlarım, xoş gördük sizləri. Bu günləri çox maraqlı bir yeməklər hazırlayacaq. Əslində, mövsümüdür vişnənin. Və görürsünüz ki, burada şam fıstıqları var. Bunlar əslində Azərbaycanda bitmir, Sibirdə bitir və oradan gəlir. Çox gözəldirlər. Bunlarla bir yerdə maraqlı bir yemək hazırlayacaq. Çolpa, dolma, bulqur, düyü, hər şey var. Bunu başa düşmək üçün təbii ki, izləmək lazımdır. Sona qədər mən gözə yarı eləyəcəm. Bulqurdan istifadə edirəm, görürsünüz, incə bulqur. İncə bulqurdan istifadə edirəm. Düyüdən istifadə edirəm. Yarı-yarı ola bilər. Yarı düyü, yarı bulqur ola bilər. Bəli, saxlayayım düyümüzü biraz. Düyümüz başqa yeməklərə də bizə lazım olacaq. Çox maraqlı yeməklər hazırlayacaq bu günləri. Bunlar belə. Bəli, gördüyünüz kimi burada duru yağ var. Duru yağın içərisinə biraz atacağım. Soğan. Xırda doğranmış görürsünüz soğan. Bir soğan yani, bir. Bir soğan. Bunu gedirik bişirməyə. Çox maraqlı bir yemək alınacaq. Mənim əzizlərim çox dadlı. Mən istəyirəm sona qədər baxasız. Yaxşı olanmaz qızarsın. Mən duz əvəzinə peçoq attım. Yəni, şəkər tozu attım duz əvəzinə. Yaxşı, soğanlarımız artıq qızarmaq üzrədir. Biraz qızarsın, çox az, ölsün. Görürsünüz ki, biraz öldü. Soğanla bərabər şam fıstığı, bir çay qaşığı, iki çay qaşığı, üç çay qaşığı, dörd çay qaşığı, beş. Beş rəqəmini çox sevirəm, olsun beş. Beş çay qaşığı şam fıstığını bununla bərabər qovuracağım. Soğanla bərabər qovurulacaq biraz. Toyuğumuz da orada hazır bişir.
Hətta şam fıstığını 7 elədim mənim əzizlərim. 7 çay qaşıq. Çünki mən onu çox sevirəm deyim. Siz 5 də eləyə bilərsiniz. Azalda bilərsiniz. Bəli, artıq bunun altını biraz aşağı eləmək istəyirəm və toyuğumuzu çevirmək istəyirəm. Görürsünüz ki, toyuğumuz qıpqırmızı qızarıb. Elə dadı tamı da bundadır. Amma tək bu bununla deyil. Təbii ki, birazdan mən bura elə bir şey əlavə eləyəcəm ki, deyəcəksiniz, ay Ruhi xanım, neynədiniz? Neynədiniz? Vampoda aldım. Bəli, şam fıstıqlarım qızarır. Biraz qızarsın. Baxın, göstərmək istəyirəm ki, bu cür, çox olmaz. Biraz qızartdım, gördünüz ki, çox az. Və bir əlavə eləyəcəm düyünü. Bulqurla bir yerdə düyünü. Burada bulqurumuz və düyümüz var idi. Bunları əlavə elədim. Bunları da biraz qovuracağım bunlarla. Çox maraqlı bir şey hazırlayıram. Hələ bilmirlər ki, nədir. Tam olaraq açıqlamaq istəmirəm. Açıqlamayacağım da. Amma o qədər dadlı bir şeydir, mənim əzizlərim. Və içinə tökəcəm zoğal turşusu biraz. Haradasa bir xörək qaşığı. Siz nar şərab da eləyə bilərsiniz. Mən belə daha çox sevirəm. Biraz turşməci olanda daha çox sevirəm. Təymi turş verir. Bura indi tökəcəm qara biber. Qara biber. Sarı kök. Yarım çay qaşıq sarı kök. Və təbii ki, duz. Görürsünüz ki, vişnənin suyunu hazırlayıram, mənim əzizlərim. Özüm hər şeyin içinə atıram ki, dadı təmi çıxsın. Təbii ki, bunu süzəcəm. Bəli, mənim əzizlərim, şəlalə əslində yeməyin adını soruşur. Deyirəm ki, şəlalə yeməyin adı yoxdur, çünki bu sırf mənə məxsusdur. Digər yeməklərimizdə olduğu kimi. Mən mütləq və mütləq xoşlayıram ki, nələrsə qeyri-adi bir şeylər hazırlayaq. Qeyri-adiliyi sevən insanım. Vişnə suyumuz gedir hara? Görürsünüz? Bax, gəlin. Vişnə suyumuz gəlir bura. Bəli. Və vişnə suyumuz gəlir hara? Toyuğumuza. Bəli. Toyuğumuzu vampodda qoyacaq mənim əzizlərim. Vişnə suyunda bişəcək. Hələ bu tam demək deyil. Vampodda qoyacaq. Bulqurumuz biraz hazır olacaq. Əslində bunu azaldım.
Bəli, indi vişnə, ney, bax, gördünüz, bulqurlu. Bu nədir atdı da, ay Allah, sənə qurban olaram. Bu nədir belə? Hələ bu o demək deyil. Göyərtisi, hər bir şey hazır olacaq. Mamxodda da toyuğumuz bişəcək, mənim əzizlərim. Bəli, mənim əzizlərim, ora tək biz şüyüt vura bilərik göyərti olaraq. Başqa heç nə. Bu da sonunda. Çox xırda və gözəl hazırlanmalıdır. Bəli, məhəmməzlər, göyərtimiz də hazırdır. Yarpaqlarımız görürsünüz ki, bax, təzə yarpaqlardır. Əslində, bunlar mənə dolmalıq yarpaq veriblər, Adil. Mən bir az bura uzun yarpaq istəyərdim, böyük yarpaq istəyərdim. Zərər yoxdur. Emin qardaş, yəqin, hər zaman deyirəm, balaca olsun, səliqəli olsun. Əslində, məhəmməzlərim, hər zaman yarpaq. Alanda fikir verin. Yarpağın altı tüklü olmasın. Bu yaxından bir çox sevdiyim bir xanım var, Power'da. Yarpaqla bağlı bizə yarpaq gətirib. Deyirəm, bunun altı tüklüdür. Saplağı bu rəngdədir, olmaz yəni. Qara üzümündür. Deyir, biz heç vaxtı buna fikir verməmişik. Amma biz hər zaman fikir vermişik. Bilmiyorum, bunu da saplağı o deyil, amma yenə də. Siz də oradaydınız da həmin vaxtı, yarpaq məsələsində. Bəli. Qara yarpaq, ağ yarpaq məsələsi. Hə, Şəlalə yadıva gəldi. Yarpağın arxası tüklüydü. Olmaz, o demək ki, qara üzümün yarpağıdır. Məhəmməzlərim, indi bunu bir buğum qaynadacağım, bir buğum. Baxın, vişnələrimizi də atacağım bunun içinə bir az. Biraz soymağa, dinlənməyə qoyuruq bunları. Biraz əzirik vişnələr içərisində. Görsün, vişnələri bişirmədim. Məhəmməzlərim, bax, bax, bu dəhşətdir. Bunu elə çiçik yemək lazımdır, çiçik. Bura bir çay qaşığı, belə, darçın tozu atacağım. Ay Allah, Adil, bu bilsən nədir? Ölü isə dirilər. Bəli. Amma kim ölmək istəyirsə, yeməsin. Kim ölmək istəyirsə, bundan qətiyyən yeməsin. Əks təsir. Bunu mənim əzlərim, bir az dəmə qoya bilərsiniz, bax, bu cür. Bir az dəmə qoya bilərsiniz və bunu bu cür də yeyə bilərsiniz, yəni bükülmədən. Heç bir qarnirsiz. Ay, bax, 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 bu nədir? Bu nədir? Bu. Hə. Tapanmadım da, bunu yarpağa pişəndə də qəşəkdir. Bu da ondan da dadlıydı. Eləyirəm, sizə göstərirəm, mənim əzizlərim, dəyərlilərim. Amma bu içliyi mən bilirəm ki, mən bunu tək eləyirəm və bunun yanında da nələrsə sizə... Ay, bax, yadımdan çıxdı. Gördünüz ki, bax, gördünüz ki, bunun içərisinə əslində göyərtisini vurmalıydım, göyərtisini vurmadım. Təkcə bilirsiniz də, buna ancaq şüyüt gedə bilər. Petruşka, Adil deyir. Petruşka. Şüyüt, Adil, şüyüt. Bəli. O qədər dadlı olur, o qədər dadlı olur ki, bəh, dedim, bəh. Baxın, gördünüz ki, bax belə.
əslində buna dəyər, bilirsən, nə dadı. Bək, bunu çiçiyə elə belə pükəsən, yəsən, hadi. Sual gələ bilər ki, şam fıstığını hardan almışsınız? Bazardan almışam. Yaşıl bazardan almışam, amma marketlərdə də görmüşəm. Marketlərdə də var. Mən həməşə bunu bazardan alıram. Quru meyvələr olan yerdə satılır. Şam fıstığı desəz. Buna belə baxmaq lazımdır. Belə beləcə baxmaq lazımdır. Pilə kim olub, nə də belə şey olar. Toyuğumuz hazırdır, 5 dəqiqədə o tərəfə hazır olacaq. Möhtəşəm bir toyuq alınıb. Bizim yarpaqların biri balaca, biri böyük olduğuna görə standart çıxmaya bilər. Amma siz istəsəz, tam türkülər deymiş kıvamında standart eləyə bilərsiniz. İnşallah bu illəri hər kəsin Allah ruzisini bol edər. İstədiyi bir yerlərə gedərlər, hə? Adil. Çünki bu neçə ildə çox yorğun bir illər oldu. Pandemiya, təbii ki, müharibə. Müharibənin sonu çox şükürlər olsun ki, qələbə ilə bitdi. Amma yenə də çox sarsıntılarımız oldu. Ona görə də düşünürəm ki, bizim millət haqq edir bu istirahəti, dinlənməyi. Millət olaraq hər birimiz fərqi yoxdur. Mən düşünürəm ki, çox əziyyət çəkdik bu illərdə. Mənəvi əziyyət çəkdik, yəni. Hərdən məhər sual verirlər ki, siz niyə işçilərinizi bu qədər çox istəyirsiniz? Bə necə istəməyim bunları? Necə istəməyim? Hə? Hə, Adil? Düzdür. Adil amma... Adil nəfəsə... Düzdür. Adil. Adili dərd aparıb, başqa dərd var, bilmirsiniz. Adili yaxşı görüm. Axşamdan Ləmurun dərdə parıb ki, Ləmura baxacaq. Yaxşı ki, mənim kollektivimdə siz varsınız. Sizi tanımışam, hər birinizi. 5 ildir. 5 ildir, Adili, 5 ildir. Hə? Səndə 4 ildir. Sən bir il gecikibsən. Amma sən hamıdan nəsə qabağa vurdun, keçdin, ha. Səndə 4 il olur, ha? Sən 5 illəri arxada qoydun, hə, Adil? Nə məsələdir? Ay fərq, düzəltdi. Mayda ola gəlir. İl yoxdur ki, ona görə sayma olmaz onu, il deyən mərik. Saniyə. Məhəmməddən Həsən Saniyənin söhbətini eləyir də, bilirsən. Bəli, tam tez. 3 dəqiqə biri tez doğulub, dünyaya gəlib. Ona görə, hə. Həsən əsəbləşən kimi deyir ki, nə var ya? Deyirsən, böyüyəm, böyüyəm. 3 dəqiqə məndən tez olmuşsan da. Bir səndə Şəriş xanım profesional povurdu. Birdən də özünüz kimi adam mənə tapın. Canım qutarsın bu evdəkilərə yemək pişirməkdən. Mən də belədir də, özüm öryədirəm, özüm bişirirəm, onlar yeyir. Sonra da mən öryədəndən sonra deyirlər ki, baka da svidanya. Ona görə də düşünürəm ki, hər şeyin peşəkarı. Povurda olanda peşəkar olmalıdır yanda. Hər şeydə peşəkar. Adilə neçə vaxt söz verəm, bodrum, bodrum, amma bu illər inşallah, yəqin ki, Adil gələcək. Mütləq və mütləq. O durumda bir çəkilişlər eləyərik. Şəriş məndən olacaq. Qəşək çəkilişlər eləyəcəyik bu il, hə, Şələ? Dibini bucağım deliyim. Bu kimə düşsə? Toyunda qar yağacaq. Əsas toy olsun, zərər yoxdur. Sən qarda yağsın, nə olursun? Bəli, mənim əzlərim. Dolmamız hazır. Başlayırıq bişirməyə.
Bəli, üstünə vişna atacağım məmməzlərim. Dibində olan suyunu da tökdüm, gördünüz. Yarım stəkan da qaynanmış tökdüm. Gördünüz, biraz da saxladım. Ki, buğun da bişsin. Ağzını örtəcəm. Ağzını örtəcəm, 30 dəqiqə bişəcək. 30 dəqiqədən sonra dolmamız da hazırdır qaynağa düşəndən sonra. Çolpamız hazırdır, amma indi hələ göstərməyim. Tam servizidən də göstərərəm. Məmməzlərim, dolmalarımızı düzdük. İndi isə toyuğumuzu, baxın, vişnə suyunda bəh-bəh-bəh hazırlanmış toyuq. Möhtəşəm. Deyirəm də, bunu ölü isə dirilər. Amma ölmək istəyən yeməsən, xahiş edirəm. Mənim əzizlərim, mən sizlərə nə deyə bilərəm? Mən sizlərə nuş olsun deyirəm. Allah ruzunuzu hər zaman bol eləsin, canınızı da sağ eləsin. Möhtəşəm bir yeməkdir, mütləq və mütləq hazırlayın. Daha yedim də, nə? Yaxşı, yiyin birini. Onu rəqdə edəcəm.